Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın piketlə bağlı müraciətinə cavablandırıb, Milli Şuraya göndərilən məktubda qeyd olunub. Sizin 8 oktyabr 2019-cu il tarixində piket keçirməniz haqda Bakı Şəhər İcra Hakimiyyətinə ünvanladığınız 30 sentyabr 2019-cu il tarixli müraciətinizə tərəfimizdən baxılıb. Qeyd edilən ərazidə təhsil müəssisələrinin mövcudluğunu və saat 15-ədək piyadaların yüksək sıxlığı nəqliyyatın intensivliyini nəzərə alaraq Bakı Şəhər İcra Hakimiyyəti sərbəst toplaşma azadlığı haqda Azərbaycan Respublikası qanununun müddəalarına riayət olunmaqla piketin 8 oktyabr 2019-cu il tarixində saat 15:00-dan 16:00-ədək Bakı Şəhər İcra Hakimiyyətinin inzibati binası ilə Azərbaycan Dövlət İqtisad Universiteti arasında yerləşən ərazidə keçirilməsinə etiraz etmir. Toplantı təşkilatçılarının nəzərinə çatdırılır ki, sərbəst toplaşmaq azadlığı haqda Azərbaycan Respublikası qanununa əsasən ayrı seçkiliyə, ədavətə və zorakılığa çağırışlarla müşahidə olunan milli irqi və dini ədavəti təbliğ edən təhqir edici həmçinin məktubda qeyd edilən şüarlardan əlavə digər şüarların səsləndirilməməsinə və müraciətdə göstərilən sayda insanın iştirakına ciddi nəzarət edilsin. Aksiyada maksimum 50 nəfərin iştirakı nəzərdə tutulub. Azərbaycan qanunvericiliyinə görə piketdə 50 nəfərə yaxın insan iştirak edə bilər. Yəni biz özümüz də öncədən bu piketdə 50 nəfər xalq cəbhəsi funksioneri və Milli Şura rəhbərliyindən şəxslərin iştirakını nəzərdə tuturduq. Eyni zamanda biz Azərbaycan cəmiyyətinə müraciət etmişdik ki, onlar bir vətəndaş olaraq həmin piketi iştirakçı qismində yox, müşahidəçi qismində kənardan monitoring edə bilərlər və bu Azərbaycan vətəndaşlarının hüququdur. Bunu deməli heç kim Azərbaycan vətəndaşlarına qadağan edə bilməz. O baxımdan yəni məhdudiyyət sırf bizim müraciətimiz və qanun vericiliklə bağlıdır. Azərbaycan hakimiyyətinin bu piketə razılıq verib verməyəcəyinə bağlı bizim deməli proqnozlarımıza, öncədən düşüncələrimizə gəlincə bilirsiniz biz istənilən variantə hazır idik. Əgər bu variant əgər piketin keçirilməsinə Bakı Şəhər İcra Hakimiyyətindən razılıq almasaydıq belə bu piket mütləq keçiriləcəkdi. Bu bizim qəti qərarımız idi. Hətta açığını deyim ki, biz Milli Şurada ona qədər müzakirələr aparıb qərara gəlmişik ki, bizim Milli Şura rəhbərliyinin həbs olunacağı təqdirdə həmin piketdə nələr baş verəcək, ondan sonra hansı addımlar atacaq, ondan sonra hansı deməli fəaliyyət ortaya qoyulacaq. Yəni biz işimizi bir neçə mərhələdə öncədən planlaşdırmışıq və biz açığı hər şeyə hazır idik. Çünki anlayırıq ki, Azərbaycan hakimiyyəti Azərbaycan xalqının əlindən konstitusiyon hüquqlarını alır, sərbəst toplaşma azadlığını alır və biz sona qədər bundan barışmaq niyyətində deyildik. Biz sona qədər Azərbaycan konstitusiyasının bizə verdiyi hüquqdan, Avropa konvensiyasının bizə verdiyi hüquqdan imtina etmək niyyətində deyildik və artıq bu 9 ay ərzində səmimi deyək ki, bizim səbir kəşsamız daşmaq üzrə idi.